Həmsə də yeni ili qarşılamaq üçün əsl zamandır. Nağıl kimi yeni il şousuna tədarükümüz hazır. Əsl yeni il şousunda Rüfət Axundov, Vaqif Şıxəli, Sevinc Musayeva, Arzu Rızayev, Sevda Əliqızı, Qaynana qrupu, Damla, Ecaskar Mətanət İskəndərli, Əfsanəvi Nisə Qasımova, Sərxan Kərəmoğlunun aparıcılığı ilə yeni il şousunda auksion, Şaxta Baba və Qarqızdan uşaqlar üçün bol-bol hədiyələr. Maşa ilə Medved də gələcək. Səhərə kimi DJ sizə əyləndirəcək. Şouların əsası yeni il gecəsi Xəmsədə. Yerlər məhduddur. Tələsin.